Şahmatın uşaqlara qazandırdığı üstünlüklər nələrdir? Şahmatla məşğul olmaqdan, uşaq yaşından məşğul olan uşaqların bir çox faydaları var. Uşaq hesablama qabiliyyəti güclənir, onun məntiqini gücləndirir. Uşaq bundan əlavə olaraq şahmat oynadıqca, yarışlarda oynadıqca artıq o həyəcanını arır. Yəni uşaq oynadıqca uduzu, səhvlərini qəbul etməyi öyrənir. Qazanırsa özgüvəni ona gəlir. Və bu kimi bir çox sadalamadığımız faktorlar var ki, yəni uşaqların inkişafında şahmat çox önəmlidir. Şahmata başlamaq üçün ən uyğun yaş sizcə hansı yaşdır? Düşünürəm ki, uşaqlıqdan bir çox uşaqların evində şahmat var. Onlar fiqurları tanıyırlar. Bir çox evlərdə artıq uşaqlara tədris hətta 3 yaşından belə başlaya bilər. Amma tədris olaraq, məsələn, məktəbimizdə 4 yaşından qəbul olunur. Çünki 4 yaşındakı uşaq artıq otura bilir. Yəni, müəyyən elementar bir şeylər vardır ki, uşaq oturmağı bacarandan sonra onu yavaş-yavaş, birdən təbii ki olmaz, yavaş-yavaş onu öyrətmək olar. Amma bu da ki, təbii ki, fərqlidir. Çünki uşaqların inkişafı və s. müxtəlif olur və ona görə də mütləq uşağı yoxlayandan sonra məşqçilər qərar verir. 4 yaşda ola bilər, elə uşaq var 5 yaşından başlayır, elə uşaq var onlara 6 yaşından daha məsləhət görülür. Şahmatla məşğul olan uşaqların daxil aləmində nə dəyişikliklər baş verir? Mən həmişə müsahibə verəndə şahmat lövhəsini bir həyata bənzədirəm. Çünki elə bilin ki, böyük bir həyatın kiçik bir maketidir. Uşaq şahmat oynadıqca orada az öncə qeyd etdiyim kimi səhvləri edir, o səhvləri düzəltmək istəyir, mübarizə aparır, uşaq psixoloji hazırlıqlı olmalıdır və bunu get-gedə zaman keçdikcə çox hazırlaşır və daxilən möhkəmlənir. Psixoloji cəhətdən uşaq çox möhkəmlənir. Düzdür, ilk başlarda şahmatla məşğul olan uşaqlarda, məsələn, bir çox komplekslər yaranır, uduzmağı qəbul etmək istəmirlər. Amma bunun zaman keçdikcə, əgər davamlı məşğul olarlarsa, çox böyük müsbət təsirləri olur. Yeni başlayan şahmatçılara nə kimi məsləhətlər görə bilərsiniz? İlk öncə uşaqlar gərək şahmatı sevə-sevə məşğul olsunlar. Məktəblərini seçən zaman ora həvəslə getsinlər. Çünki ilk etap bu çox önəmlidir. Uşaqlar əgər şahmatı sevirlərsə, təbii ki, şahmat oyunu ilk başlanğıcdan oyun kimi olduğuna görə uşaqlara maraqlı olur. Amma bir müddətdən sonra artıq onun dərinliyinə getdikcə, professional məşğul olduqca orada bir sıra çətinliklər yaranır. Və bu da bir müddət keçəcək. Əgər davamlı məşğullarsa, mübarizə apararlarsa, yarışlarda artıq iştirak etdikcə artıq o həvəs artacaq və onların ola bilər ki, gələcək karyerasında mühüm rol oynayacaq.